tamaşaçılarımız növbəti sağlamlıq sujetimizi təqdim edirik. Amma bu sujet tək sağlamlıq sujeti deyil, sağlamlıq və gözəllik sujetimizi təqdim edirik. Vimay klinikasının həkim fitoterapevti Ülviyə xanımın yanındayıq. Ülviyə xanım, xoş gördük sizi. Fitoterapiya doğrudan da həqiqətən çox sahəli bir müalicə metodudur və nə gözəl ki, tamaşaçılarımıza təqdim edəcəyimiz bu sujetdə onlar artıq çəkidən azad olacaqlar və artıq çəkidən gözəlləşə azad olacaqlar. Nə saç tökülməsi, nə dəridə heç bir problem, ac qalmadan tam artıq çəkilərdən azad olacaqlar və mənim də buna ehtiyacım var. Tamaşaçılarımız da yəqin artıq şahiddirlər. Bir xeyli müddətdir ki, artıq çəkim var və mən istəyirəm ki, həqiqətən bugün bizi izləyən tamaşaçılarımızla mənimlə yanaşı onlar da bu sujetə qoşulsunlar, sizin müalicələrinizdən istifadə etsinlər. Mən bilirəm sizin müalicə metodunuz necədir. Amma istəyirəm ki, bunu tamaşaçılarımıza da aydınlıq gətirək və həqiqətən də artıq çəkidən əziyyət çəkən insanlar varsa, tam əminliklə Ülviyə xanım Əhmədovaya mütləq müraciət etsinlər. Xoş gördük sizi Ülviyə xanım. Hər kəsi salamlayıram Ülviyə xanım. Ekran qarşısında əyləşən hər bir kəsi. Buradan demək istəyirəm ki, əziz tamaşaçılar, mənim müalicə metodum tam fərqlidir. Bayaq siz qeyd etdiyiniz kimi təbii üsullarla, təbii bitkilərlə arıqlama metodunu, yəni arıqlama prosesini həyata keçirirəm. Bir çox insanlar həkim məsləhəti olmadan öz başına bir çox diyetalar tətbiq edirlər. Bu düzgün deyil. Niyə? Çünki öz başına tətbiq olunan diyetalar bir çox xəstəliklərin yaranmasına səbəb olur. Burada nədir? Mədə-bağırsaq xəstəliyi əmələ gətirir, saç tökülməsi əmələ gətirir, immunitet zəifliyi əmələ gətirir, qan azlığı yaranır. Patoloji proseslərin yaranmasına səbəb olur ki, bunu da bir çox insanlar anlamırlar ki, bu səbəb nədən yaranır? Çünki düzgün qidalanma olmadıqda, hər hansı bir qidalanmanı ani momentdə kəsdikdə, çünki burada bizim bədənimiz vitamin balansı ilə zəngindir. Bu vitamin balansı da bizim qidalardan. Bizim yediyimiz hər hansı meyvədən, göyərtidən, ağartı məhsullarından, yeməkdən, hər hansı bir məhsullardan yaranan bir vitamin balansı deposu yaranır ki, bunu da birbaşa diyeta ilə kəsildikdə müxtəlif xəstəliklərə yol açır. Mütləq şəkildə həkim məsləhəti olmadan, həkimdən izacat belə deyək, diyeta tətbiq edilmədən özbaşına diyetalara mən tam əksinəyəm. Ülviyə xanım, mənim müalicə metodum İki tərəfli metoddur. Necə? Yəni ac qalmadan, istədiyin məhsuldan istifadə edərək, həm də ki, təbii üsullarla, orqanizmə uyğun təbii üsullardan istifadə edərək müalicə təyin edirəm. Belə deyim ki, hər bir orqanizm müxtəlifdir. Yəni heç bir kəsin orqanizmi eyni deyil. Onun üçün ilk öncə analiz təyin olunur. Orqanizmdə hər hansı bir xəstəlik varsa, onu biz araşdırırıq, səbəbinə baxırıq. Axı kökəlmə bilirsiniz ki, tək orqanizmdən gələn bir prosesdir. Xanım, buradan mən bir xanımlara qeyd etmək istəyirəm ki, əziz xanımlarımız. Xüsusən də xanımlara. Xüsusən də bəli, xanımlara. Çünki adətən kilo belə deyək, artıq çəkidən azad olmaq istəyən bilirsiniz ki, xanımlarımızdır. Həm gözəlləşmək baxımından, həm çəki atmaq baxımından ən çox xanımlarımız əziyyət çəkirlər. Buradan qeyd etmək istəyirəm ki, əziz xanımlarımız, bilirəm, mən sizi çox gözəl anlayıram ki, siz həkim məsləhəti olmadan hər hansı bir diyetalar tətbiq edərək illər bəlkə də sərf etmisiniz, əziyyət çəkmisiniz bu arıqlamaq üçün. Mən demək istəyirəm ki, mənim müalicə metodum tamam fərqlidir. Çünki mən sırf təbii üsullarla, təbii bitkilərlə artıq çəkidən azad edirəm. İstədiyiniz məhsuldan, istədiyiniz şirniyyatdan, istədiyiniz yeməkdən belə imtina etməyəcək şəkildə həm qidalanaraq, həm də mənim verdiyim təbii bitkilərdən istifadə edərək xanımlarımız istədiyi çəkiyə nail ola bilirlər. Mənim müalicəmdə təbii bitkilərdən olduğu üçün Ülviyə xanım, burada saç tökülməsi yaranmır, dəri sallanmalarıdır və hər hansı gözaltı nahiyələrdə qaralmalardır. Bunların heç biri müşahidə olunmur. Ülviyə xanım, mən xanımları qeyd etdim. Təbii ki, bəylərimiz düşünəcəklər ki, bəs biz bunu
buradan vurğulamaq istəyirəm ki, nəinki xanımlar, istəyən bəylər hormon dəyişkənliyi olduğu üçün hətta uşaqlarımız belə artıq çəkidən çox əziyyət çəkirlər. İstəyən xanımlarımız, bəylərimiz, hər hansı bir balaca mələklərimiz, belə demək istəyirəm, çünki mən səhifəmdə məndə uşaqlar olduğu üçün əksər mən onlara mələk deyirəm. İstər balaca mələklərimiz də müraciət edə bilərlər. Qeyd etdim Ülviyə xanım, bilirsiniz ki, bir çox xanımlarımız həkim məsləhəti olmadan hər hansı öz başına, belə deyək də, kör-köranə, bəli, diyeta saxlayırlar. Hər kəsin başında olan bir şeydir. Təbii ki, bu bilirsiniz necədir Ülviyə xanım, öz başına hər hansı bir diyeta tətbiq etmək, mən bunu bayaq qeyd elədim. Çünki hər hansı bir bizim bədənimiz vitamin balansı ilə, vitamin deposu ilə doludur. Öz başına hər hansı bir qidanı bədən örgəşibsə, bunu birdən-birə saxlamaq təbii ki, o orqanizmin belə deyək, immunitetinin düşməsinə səbəb olur. Bir çox xanımlarımız bilirsiniz ki, şirniyyata meyllidir. Əsasən də şirniyyat bilirsiniz ki, kökəlməyə, artıq çəkinin artmasına səbəb olur. Bir diyeta tətbiq etdikdə, həkim məsləhəti olmadan diyeta tətbiq etdikdə, xanımlar şirniyyatdan birbaşa imtina edirlər. Bu da düzgün bir hal deyil. Çünki bədən örgəşib, bu belə deyək, şirniyyata örgəşib, birdən-birə bundan imtina etdikdə istər-istəməz xanımlar əziyyət çəkirlər ki, başımız hərrənir. Təbii ki, baş qaralır. İstər-istəməz bu problemlər bəli ola bilər. Onun üçün ilk öncə mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Həkimin məsləhəti ilə bayaq qeyd etdim, orqanizm müxtəlifdir. Hər bir kəsin orqanizmi eyni ola bilməz. Onun üçün hər bir orqanizmə, o orqanizmə uyğun diyeta tətbiq olunur. Mən bitkilərlə müalicə eləyirəm. Həm dietanı, həm təbii bitkiləri orqanizmə uyğun tətbiq olunur. Arıqlamanın nəticəsi də çox gözəl olur. Tez bir şəkildə, tez bir halda arıqlamanın nəticəsi də göz önündə olur. Ən özəlliyi odur ki, bu formada artıq çəkidən azad olanda bu çəki geri qayıtma ehtimalı sıfıra bərabərdir. Niyə sıfıra bərabərdir? Çünki bizim müalicəmiz, mənim müalicəm, bunu mən dəfələrlə qeyd edirəm, mənim müalicəm təbii bitkilərləndir, təbii üsullarla olduğu üçün artıq çəkidən azad edildikdə çəkinin geri qayıtması qeyri-mümkündür. Ülviyə xanım, artıq çəkidən azad olmaq istəyən insanlara müraciət etdik, amma ki, bu fitoterapiya çox geniş sahəli bir elmdir. Bəs, məsələn, insanlar var ki, onlar biraz çəki almaq istəyirlər. Nə qədər qidalansalar da istədikləri çəkini əldə edə bilmirlər. Yəni biraz istəyirlər ki, tamaşaçıların dilindən desək, kökəlsinlər. Necə etsinlər? Bunun da müalicəsi sizdə varmı? Artıq çəkidən azad olunmaq istəyən pasiyentlərimizdən əlavə də təbii ki, bizə müraciət edən çox pasiyentlərimiz olur ki, mən kökəlmirəm, ay doktor, mən yeyirəm, məsəl üçün, mənim yediyim qida mənim bədənimə, belə deyək də, yetişmir, vitamin balansım çox aşağıdır, istədiyim yeməyi yeyirəm, mən yenə də kökəlmirəm və hər hansı bir vitamin preparatları qəbul edirəm, kökəlmirəm, çünki bu problem əsasən daxildən irəli gəldiyi üçün bu kökəlmə prosesi həyata keçirilmir. Mütləq şəkildə pasiyentlə biz danışırıq, onunla ünsiyyət yaradırıq, ona bir-iki məsəl üçün suallarımızı veririk, ona da uyğun biz analiz təyin edirik. Təbii ki, burada parazital xəstəliklər də böyük rol oynayır ki, artıq çəkidən, belə deyək, istədiyi çəkini ala bilmir pasiyent. Mütləq şəkildə analiz təyin olunur, biz baxırıq, analizə uyğun da təbii üsullarla müalicəmizdə tətbiq edirik. Ülviyə xanım, bilirsiniz ki, bizim klinikamızda cərrahiyyə şöbəsi də vardır ki, burada müxtəlif tip estetik əməliyyatlar da həyata keçirilir. Görünüş baxımından istər bəylərimiz, istər xanımlarımız klinikamızda bölgesel nahiyələrdə artıq piylərdən azad ola bilərlər. Burada liposuction, abdominal plastika cərrahiyyə də həyata keçirilir ki, istəsələr müraciət edə bilərlər. Qeyd edeyim ki, buradan istəyən şəxslər təbii ki, təbii üsullarla, təbii bitkilərlə arıqlamaq sağlam şəkildə, bunu mütləq şəkildə qeyd edeyim ki, sağlam şəkildə arıqlamaq istəyən, artıq çəkidən azad olmaq istəyən tamaşaçılarımız bizim klinikaya, Ülviyə Əhmədovaya müraciət edərək tez bir zamanda istədiyi çəkini əldə edəcəklər, gözəl görsənəcəklər və ətraflarına işıq saçacaqlar.
Ülviyə xanım, biz təbii bitkilərlə yanaşı gördüyünüz bu hidrokolon aparatımız vasitəsilə də müalicəmizin gedişatında istifadə edirik. Artıq çəkidən azad olmağa kömək edir. Bəli, əziz tamaşaçılarımız, uzun illər bədənimizdə yığılmış artıq toksinlərdən bu aparat vasitəsilə azad oluruq və daxildən gələn həqiqətən də sağlam şəkildə artıq çəkidən azad olmaq istəyən tamaşaçılarımız xüsusi təbii vasitələrlə, sizin üçün fərdi tətbiq olunmuş təbii vasitələrlə və Ülviyə xanımın tərtib etdiyi xüsusi dieta ilə artıq çəkidən birlikdə azad olaq. Təşəkkür edirəm. Mən təşəkkür edirəm Ülviyə xanım. Çox sağ olun, gəldiniz. Əziz tamaşaçılar, sizə də təşəkkür edirəm ki, vaxtınızı ayırıb məni dinlədiyiniz üçün.